İcra Hakimiyyətinin aksalında başlanan görüşdə 20 yanvar şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. İcra başçısı Talih Qaraşov şəhidlərinin ailə üzvlərinə başsağlığı verdikdən sonra 1990-cı il yanvar ayının 19-dan 20-sinə keçən gecədə Sovet qoşunlarının törətdiyi qətliamdan danışaraq bildirdi ki, bu SSR-in o vaxtki rəhbəri Mikhail Qorbaçovun tapşırığı ilə Azərbaycan xalqına qarşı Bakıda törədilən misli görünməmiş qanlı faciə, terror və soyqırım idi. Həmin dövrdə Azərbaycana rəhbərlik edənlər öz kristallarını qorumaq üçün imperiya qoşunlarını Bakıya dəvət etdilər. İcra başçısı bildirdi ki, yalnız Ulu Öndər Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıdışından sonra dahi rəhbərin qətiyyəti və iradəsi ilə bu qanlı faciəyə hüquqi qiymət verildi. Beynəlxalq ictimaiyyət və təşkilatlar bu qətliama Ulu Öndərin apardığı siyasət nəticəsində doğru qiymət verməyə başladılar. Talih Qaraşov daha sonra Azərbaycan xalqının qəhrəmanlıq səhifəsi olan 20 yanvar faciəsinin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin diqqət və qayğısı sayəsində hər il hüzün kimi ehtiramla qeyd edilməsindən bəhs etdi. Azadlıq mücahidlərinin əziz xatirəsinin həmişə dövlətimiz və xalqımız tərəfindən əziz tutulduğunu, onların ailə üzvlərinin qayğı ilə əhatə olunduğunu xüsusi vurguladı. Qeyd etdi ki, illər keçəcəyi nəsillər dəyişəcək, lakin bu qanlı tarix heç zaman unudulmayacaq. 20 yanvar şəhidlərinin müqəddəs ruhu daim bizimlə olacaq. Prezident İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində torpaqlarımız geri qaytarılacaq, şəhidlərimizin ruhu sevinəcəkdir. Görüşdə 20 yanvar Cəmiyyəti Lənkəran rayon şöbəsinin sədri Yusuf Abdullayev, digər şəhid ailələrinin üzvləri onlara və əlillərə göstərilən qayğıya görə dövlət başçısına, səmimi qəbula görə isə icra başçısına minnətdarlıqlarını bildirdilər. Görüşdə iştirak edən şəhid ailələri üzvlərinə və əlillərə icra hakimiyyəti tərəfindən maddi yardım verildi. İsmail Cəfərli, Elviz Nəsirli, Xəbər Xətti, Lənkəran.